Salam hörmətli izləyicilər, xoş gördük sizləri. Yenə mən sizlər üçün 11-ci sinif kitabını, dərsliyini çəkməyə davam edirəm. Səhv eləmirəmsə, keçən dəfə 82-83-cü səhvləri çəkmişdim. Videonu yerləşdirmişəm, kanalda var. Bu bölmədə 84 və 85-ci səhvə speaking ilə bağlı olan mövzudur. Speaking, yəni bu belə deyək, həm sizin, həm şagirdlərinin ümumi bacarığından asılıdır. Yəni, mən burada sizin üçün edə biləcəyim elə bir ciddi bir şey yoxdur. Sadəcə, yəni çoxlu danışmaq lazımdır, cümlələr qurmaq lazımdır ki, speakingi inkişaf elətdirəsiniz. Məsələn, mən burada düzdür, artıq xırda cümlələr qurmağa çalışmışam. Bir də deyir ki, the photos below show people doing something wrong. Şəkildəki, aşağıdakı şəkildəki insanlar nəsə səhv bir şey etdikləri göstərilir. What do you think they will regret doing in each situation? Sizcə, onlar hər vəziyyətdə nəyə görə peşman olacaqlar, nədən peşmançılıq çəkirlər? Məsələn, birinci şəkildə, yenə deyirəm, bu mənim fikirlərimdir, bu qayda deyil, dəqiq deyil. Sizin speakinginiz məndən də yaxşı ola bilər. Bu fərqli-fərqli olar. Sadəcə, mən indi qısa bir şeylər yazmağa çalışdım. This woman shouldn't have driven fast. She should drive slowly. Deməli, bu qadın sürətli sürməməli idi. O, asla sürməli idi. Now she regrets because the policeman is writing a fine. İndi hal-hazırda o peşmançılık hissləri keçirdir. Çünki polis ona cərimə yazır. İkinci şəkildə bir kişi görür ki, yerə yıxılır. The man is in a hurry. Həmin bu insan tələsir. He isn't careful and he falls down. O diqqətli deyil və yıxılır. This person probably regret not being careful while walking. Yəqin ki, bu insan gəzən zaman diqqətli olmadığına görə çox peşmandır. Digər şəkili, yəni mən sadəcə bu mənim yanaşmamdır. This person should have called his boss. Deməli, bu insan öz bossuna zəng eləməli idi. And inform him about important issue və ona vacib bir məsələ haqqında məlumat verməli idi. Now he regret not informing him beforehand. İndi o, əvvəlcədən ona xəbər vermədiyi üçün təəssüf hisslərini keçirir. Burada hərf səhvləri var. Düzəltdim. Yenə deyirəm, yəni tez bir zamanda bunu yazdım, sadəcə bir fikir olsun yenə. Burada da bir qadın var, əlindən kağızlar düşür. This woman should have been careful before getting out of the car. Bu qadın deyir, maşından düşməzdən əvvəl diqqətli olmalı idi. Because her documents are falling to the ground while she is talking on phone. Çünki o telefonla danışan müddətdə onun, nə bilim mən, sənədi yerə düşür, sənədləri yazaq. Now she regrets not being careful enough. İndi isə o, kifayət qədər diqqətli olmadığı üçün peşmançılıq hissləri keçirdir. Burada, yəni, belə bir cümlələr veriblər, həmin cümlələrdən istifadə edə bilərsiniz. This person should have, bu insan belə olmalı idi. Məsələn, this person should have been careful, diqqətli olmalı idi. Və ya da this person should have called his boss və yaxud da, nə bilim, his family before starting, nə bilim, mən to get out of the car. Bu cümlələri özünüzdən qoruşub fərqli cümlələrdə qura bilərsiniz. Bu sadəcə mənim bir fikrim idi. Keçək görə bu tərəfdə nə var? İndi bizə deyir ki, read the situation and discuss the question with a partner. Aşağıdakı vəziyyətləri, situasiyaları oxu və onları müzakirə elə. Belə bir sualdır. How can making wrong decision in the situations affect students' lives in the future? Yəni, bu vəziyyətlərdə səhv qərarlar vermək şagirdlərin gələcəyinə nə cür təsirlər göstərir? Yəni, səhv qərarların verilməsi bir insanın, yəni bu şagird da ola bilər, başqası da ola bilər. Burada şagirdlərdən söhbət gedir. Şagirdlərin gələcəyinə hansı pis təsiri göstərə bilər? Məsələn, burada yazmışam. Not choosing the right university, doğru universitet seçməmək. Məsələn, bu deyir ki, I regret not choosing right
University, doğru üniversiteyi seçmediğim için pişmanım. Now it is very hard for me to find appropriate job. İndi benim için uygun bir iş tapmak çetindir. İkinci deyabilir, not joining volunteering projects. Könüllü layihələrə qoşulmamaq. Bunu da bura yazmışam deyəsəm. I regret that while I was a student, I didn't participate in volunteering project. Cəmdə vermək olar. Mən peşmanam ki, deyir, şagird olanda heç bir könüllü layihələrdə iştirak etməmişəm. Now I am lack of experience. İndi isə təcrübəm çox azdır. Üçüncü deyir ki, not building friendships. Dostluq qurmadığım üçün. Məsələn, biri özümdən cümlə qurmuşam. What I regret most is spending time only to my career. Deməli, mənim deyir, ən çox peşman olduğum iş odur ki, mən vaxtımı sadəcə öz kariyerama, yəni iş həyatıma həsr eləmişəm. That is why I didn't have time to build good friendship. Ona görə mənim yaxşı dostluq qurmaq üçün heç bir vaxtım olmayıb. Now I have very few friends to rely on. İndi isə etibar edəcəyim çox az bir insanlar var, dostlarım var. Not learning technical skills. Texniki bacarıqlar öyrənmədiyim üçün çox peşmanam. At last I have got a job that I dreamed. Axır ki, mən arzuladığım bir işi işə sahib oldum. I regret not learning technical skills. Texniki bacarıqlar əldə etmədiyim üçün, yəni öyrənmədiyim üçün çox peşmanam. Now I have some trouble at work. İndi işdə bəzi bəzi problemlərim var. Gecə 3-də nə edirik? Read the quotations, yəni aşağıdakı fikirləri oxuyun. Which of them do you like most? Onların ən çox hansını bəyəndin? Why, niyə? Do you disagree with any of them? Onların hər hansı biri ilə yəni narazısanmı? Yəni onların hansısı birindən narazısansa o haqda danış. Bu yenə deyirəm, yəni speakinglə bağlı bir mövzudur. Hər kəs də fərqli ola bilər. Konkret bir şey yoxdur burada. Məsələn, birinci cümlədə deyir ki, We need the ability to regret our poor decisions. Biz öz verdiyimiz pis qərarlara görə burada poor zəif yox pis mənasında verir. Yəni kasıb yox, biraz zəif, biraz pis. Verdiyimiz pis qərarlara görə təəssüf hissləri keçirmək üçün bir bacarığa ihtiyacımız var. To feel bad about them. Biz onlara görə özümüzü pis hiss eləməliyik. Precisely so we can improve those decisions in the future. Ondan ötürü ki, yəni dəqiq ondan ötürü ki, biz gələcəkdə bu qərarlarımızı daha da yaxşı inkişaf elətdirə bilək. Bu cümlədə deyir ki, Make it, yəni birinci cümlədə qısa bir də tərcüməsini belə ümumi deyim ki, biz bir səhv qərar verəndə ondan peşman olmağı bacarmalıyıq. Bu da deyir bir bacarıqdır, qabiliyyətdir. Onlara görə özümüzü pis hiss eləməliyik. Çünki deyir belə etsək, gələcəkdə daha yaxşı qərarlar verə biləcəyik. Yəni daha yaxşı qərarlar verə bilmək bacarımızı inkişaf elətdirəcək. Make it a rule of life never to regret. Heç vaxt deyir, peşman olmaq olma və bunu həyatının bir qanununa çevir. And never to look back və heç vaxta geriyə baxma. Regret is a waste of energy. Yəni, peşmançılıq hissləri enerjini itirmək deməkdir, yəni enerjini boş yerə israf eləmək deməkdir. Don't regret knowing the people who came into your life. Həyatına gələn insanları tanımağa heç vaxt peşman olma. Good people give you happiness. Yaxşı insanlar sənə xoşbəxtlik verir. Bad ones give you experience. Pis insanlar sənə təcrübə verir. The worst ones give you lessons and the best people give you memories. Ən pis insanlar sənə həyat dərsi verir, ən yaxşı insanlar da sənə xatirələr verir. Bu üç fikirdən hansını bəyənsəniz, onun haqqında fikrinizi yazırsınız. Hansınla razı deyilsinizsə, onu da bildirirsiniz. Məsələn, mən ilk fikirlə çox yəni razı oldum
Ve cümleleri bu cür qurdum ki, I am quite agree to this idea. Bu fikirlə razıyam. We have to learn from our mistakes. Öz səhvlərimizdən öyrənməliyik. Otherwise, we'll do these mistakes again in the future. Və əgər biz belə etməsək, gələcəkdə həmin səhvləri yenidən edəcəyik. And of course, we'll suffer. Əlbəttə ki, əzab çəkəcəyik. This skill will help us to give more reliable decisions. Bu bacarıqlar bizə daha çox, daha etibarlı qərarlar verməyə kömək edəcək. Üçüncüdən və ikincidən bu mənim şəxsi fikrimdə o qədər də razı deyiləm. Biz peşmançılıq hisslərimizi unutmalı deyilik, amma onlardan dərs götürməliyik, belə düşünürəm. Ona görə ikinci fikirdən razı deyiləm, üçüncü fikirdən də razı deyiləm ki, yəni pis insanı həyatımıza almağın heç bir mənası yoxdur. Sadəcə pis insanlardan təəssüf hissləri keçirdə bilərik. Belə, keçirik writing bölməsinə görək, burada bizə nə deyirlər. Writing bölməsində, deməli, bizə verir ki, parts of an essay. Essenin, yəni yazının, inşanın, yəni imlanın. Belə, əsas essay deyirlər də indiki deyirlər. İmla yox, imla sonra, imla deyilib yazılandı. İnşadan gedir söhbət. Yəni, biz hər zaman inşa deyirdik, esse deyilirdi. Essenin hissələrindən söhbət gedir. Bax, essenin əsas hissələri ümumiyyətlə nə olur? Birinci girişi olur, introduction olur. Sonra body paragraph olur. Yəni, o bir dənə də ola bilər, bir neçə dənə də ola bilər. Body paragraphs da ola bilər. Yəni, cəm də ola bilər, çox da ola bilər. Və sonda da yekun olur da, yəni final paragraphs. Yəni, yekunlaşdırma hissəsi. Body paragrafsa, yəni bizim o yazdığımız essenin düz orta hissəsidir. Bir var giriş elədi, yəni bir məlumat verdi. Ondan sonraki əsas məzmunudur. Əsas məzmun olan hissəsidir. İndi görək bizə onun haqqında hansı məsləhətləri verir. Writing tips. Yazı məsləhətləri. Body paragraphs talk more about the thesis statement. Məzmun paragrafı, yəni əsas paragraf, bizə fikirlər haqqında daha çox məlumat verir, tezislər, yəni bəndlər haqqında. They can explain, describe, give reasons or example for the thesis. Onlar bizə tezislər, yəni müddialar haqqında izahat verə bilər, onu təsvir edə bilər, onun səbəblərini deyə bilər və yaxud da izah da eləyə bilər. The first sentence in each body paragraph is the main point and the following sentences are supporting details. Hər deyir, belə deyək də, məzmun paragrafında, əsas paragrafda birinci cümlə əsas fikri izah eləyir. İlk cümlə əsas fikri izah eləyir. Ondan sonra gələn cümlələr isə həmin fikri dəstəkləyir, həmin fikri daha da izah eləyir. İndi bizə nə yazılır? Transition to start body paragraphs. Məzmun belə deyək də bənd esseylərini və yaxud əsas esseyin əsas hissəsini yazarkən bizim onlara keçidlərimiz necə olmalıdır? Going from point to point. Yəni bir nöqtədən digər nöqtəyə, bir fikirdən digər fikrə hansı sözlər vasitəsilə keçməliyik? Məsələn, firstly, first of all, secondly, in addition, thirdly, also, finally, furthermore. Birinci, əvvəlcə, ilk olaraq deyirik, sonra ikinci və yaxud da əlavə sözünə istifadə edirik, sonra üçüncü və yaxud da həmçinin sözündən, sonra yekun və nəhayət ki, əlavə olaraq sözlərinə istifadə edirik. Məsələn, first, əvvəlcə, belə bir fikir deyirik. Mistakes provide a chance for us to become better versions of ourselves. Səhvlər bizə deyir, elə bir şans verir ki, özümüzün daha yaxşı versiyalarına çevrilək. Yəni, daha da təkmilləşək. Bu cür deyərdim. Bu bir cümlə olaraq, belə deyək də, daxil olduq, giriş elədik. In addition, əlavə olaraq nə deyəcək artıq? Mistakes are a symbol of courage as they show that one is brave enough to take risks. Səhvlər deyir, cəsarətin simvoludur və onlar bizə göstərirlər ki,
Həmin insan nə qədər cəsurdur, kifayət qədər cəsurdur ki, risk ala bilir. Transition in the body paragraphs. Belə dedim, paragrafda keçidlər bunlar da ola bilər. For example sözü, for instance sözü, məsələn, hər ikisi nümunə olaraq məsələn deməkdir. Əgər reason səbəbi göstərmək istəyiriksə, because, çünki, since də çünki və yaxud da bəli deməkdir. Due to səbəbindən, because of, o da görə deməkdir səbəbini deyir. Differences, ziddiyyəti bildirmək istəsək, but, however, in contrast, on the contrary, bunlar hamısı ziddiyyət deməkdir. Amma, ancaq, baxmayaraq ki, zidd olaraq sözləri deməkdir. Similarities, əgər oxşarlıqları göstərmək istəsək, similarly, likewise, eyni olaraq, oxşar olaraq sözlərini istifadə edirik. Facts, təsirləri göstərmək üçün, therefore, ona görə də so, beləliklə, consequently, nəticədə, as a result, nəticədə deməkdir. Yəni, bu sözlərdə də təbii ki, biz bir essay yazanda bu sözlərdən keçid olaraq istifadə eləməliyik. Yazı qaydaları ümumiyyətlə indi daha çox vacibdir. Və ingilisində ən çətin olan mövzudur. İstər, məsələn, IELTS-də imtihan verəndə də ən çətin elə bölmə writing-dəndir. Ən az bal writing-dən gəlir çox insanda. Hamı da yox, təbii ki, əksəriyyətində belə olur. Sonra nə deyəcəkdim? Yəni, bu cür sözlərdən də istifadə, imtihanlardan bağlamaq istəyirdim. Bax, imtihanlarda da sizdən artıq açıq suallar, şagirdlərdən açıq suallar istəyirlər. Hətta bu son ildə ən az 3 cümlədən ibarət olan bir kiçik essay yazmağı istəyirlər. Gələcəkdə ola bilsin ki, bunun məzmunu artdı. Bəlkə deyəcəklər ki, 5 cümlə olsun. Hələ ki, 3 cümlədən başlayıblar. Ya Allah, Allah kömək olsun bütün şagirdlərə. İndi bizə tapşırıq verəcək. Complete the outline on the next page with A or B. A-dən və yaxud da B-dən istifadə edərək növbəti səhifədəki olan, belə deyək də, mətini və yaxud da hissəni tamamlamaq lazımdır. A-da bizə nə deyir? Birinci onlarla tanış olaq. Regret can push us out of our comfort zones. Təəssüf, peşmançılıq hissləri bizi rahatlıq zonamızdan kənara itələyə bilər. When we feel regret, we are often able to identify what went wrong. Biz təəssüf hissləri keçirəndə tez-tez deyir, nəyin yanlış olduğunu müəyyən eləyə bilirik. And what is shouldn't have done və nəyi etməli olmadığımızdan müəyyən edirik. This allows us to avoid similar mistakes in the future. Onlar bizə gələcəkdə eyni səhvlər etməyimizdən qoruyacaq. And to improve our decision making skills və qərar vermək bacarığımızı inkişaf elətdirəcək. For example, məsələn, if someone regrets not finishing their college degree, əgər bir insan bir texnikum, kollec dərəcəsini bitirə bilmədiyinə görə peşmandırsa, they might be motivated to enroll in classes again. Onlar yenidən dərslərdə iştirak eləməyə motivasiya oluna bilərlər. And finish what they started və başladıqlarını bitirə bilərlər. By using regret as a teacher, we can transform past failures into future success. Bir təəssüf, peşmançılıq hisslərimizdən istifadə eləyərək, bir müəllim kimi istifadə eləyərək, biz keçmiş səhvlərimizi gələcək uğurlarımıza çevirə bilərik. Bizə belə bir, nə bilim mən, cümlə, ifadələr verdi. Essay verdi, yəni tam essay də deyil. İndi gedək bura. Thesis statement, bizə müddua fikri budur. Regret can be powerful motivator, which help us learn from our mistakes and push us out of our comfort zone. Əsas yəni məzmun bundan ibarət idi ki, yekunlaşdıranda. Peşmançılıq hissləri çox güclü bir motivasiya ola bilər, hansı ki onlar bizə səhvlərimizdən öyrənməyə imkanı yaradır və bizi öz rahatlıq zonamızdan kənara ata bilər. Main point, əsas fikir olaraq nəyi bildirir? Regrets allow us to learn from our mistakes. Peşmançılıq hissləri bizə səhvlərimizdən öyrənməyə icazə verir, kömək edir.
Yəni belə bir cümlədən başladıq. Amma indi biz bu cümləmizin altını doldurmalıyıq. Azərbaycan dilində belə bir ifadə var. Dediyim fikri bir dəstəklə də, onu dediyin görə o onu daha da dəstəklə görə nə demək istədin? Bax bu fikri. Bax mən stop elədim və burada bunları yazdım. Əslində bunları özümüzdən yazmadıq biz. Deməli bizə burada təqdim elədiyi yazı var idi. Bu yazını Elbi sadəcə tərsinə fırlayıb bizdən soruşur. Məsələn, bayaq oxudum, tərcümə elədim. İndi bizdə main point-də nə dedi? Dedi ki, təəssüf, peşmançılıq hissləri bizə icazə verir ki, səhvlərimizdən öyrənək. İndi buna deyir bir argument gətir. Supporting detail, yəni onu dəstəkləyici bir fikirlə ifadə et. Biz də bu cür ifadə eləməliyik. Yəni, burada deyildiyi kimi. Sadəcə bunu indi öz sözlərimizlə biraz qısaldıb deyəcək. Məsələn, mən belə yazdım. When we regret, we often think what was wrong and right. Biz peşmançılıq hissləri keçirərkən tez-tez düşünürük ki, görəsən yanlış nə idi, doğru nə idi. Then we can avoid from same mistakes. Və beləliklə də biz eyni səhvlərdən belə deyək, uzaq dura bilərik. And improve our decision making skills. Və öz qərar vermək bacarığımızı inkişaf etdirə bilərik bu yolla. Deməli, mən burada təəssüf hissləri bizə öz səhvlərimizdən öyrənməyə kömək edib deyib, ardından da o fikri tamamlamalıydım. Ki, yəni, bir əsas gətir ki, niyə? İndi də tam tərsinə. Bizə deyir ki, biz sizə argument vermişik, başlıq olaraq nə seçərsiniz? Başlıq olaraq da onsuz da yerdə bir dənə söz qaldı da burada. İndi oxuyanda görəcəksiniz. Məsələn, bizə dəstəkləyici fikir olaraq belə bir fikir yazır. When we regret not taking a chance, we are more likely to take risk in the future. Əgər biz regret peşman bir şansı qəbul etməyəndə çəkdiyimiz peşmançılıq hissləri əsasən gələcək üçün risk götürməyə bənzəyir. Yəni gələcəyə bir risk götürməyə bənzəyir. Tutaq ki, mənə bir təklif gəlibdi, mən o şansı təklifi qəbul eləməmişəm və buna görə peşmanam. Deməli gələcək üçün sanki bir risk etmiş oluram. Whether it is starting a new business, traveling to a foreign country or pursuing a new hobby, regret can inspire us to step outside of our usual routines and try something new. İstərdiyi yeni bir işə başla, istər xarici ölkələrə səyahət elə və yaxud da yeni hobbiyə başla. Deyir, fərqi yoxdur, hansı olursa olsun, peşmançılıq hissləri bizi öz deyir, adət elədiyimiz rutinlərimizdən kənara çıxmağımıza kömək edir və yeni şeylər əldə eləməyimizə ilham verir, kömək edir. By doing so, we may discover new passions or ways of life. Bunu etməklə də biz yeni, belə deyək də, istəklər qazana bilərik, kəşf eləyə bilərik. Or ways of life that will open up new opportunities. Və yaxud da bizim bir həyatımıza yeni imkanlar gətirə biləcək yollar kəşf eləyə bilərik. Yəni, bunları etməklə həyatımıza yeni bir imkanlar gətirəcək və ya da bizə yeni bir istəklər gətirəcək bir şeyləri kəşf eləyə biləcək. Yəni, bizə deyir ki, səhv eləyə öyrənin də, başınıza belə deyək də, işlər gələ-gələ, peşmançılıq hisslərdən öyrənə-öyrənə, özü və dərs çıxarda-çıxarda, öz hər zaman konfor zonundan kənara çıx, öz rutinindən hər zaman kənara çıx və yeni bir şeylər öyrənməyə çalış. İndi bizə belə bir əsas dedi, mən bu cümləyə nə ilə giriş eləyərdim, yəni bu fikirlərə, mənim main pointim, əsas fikrim nə olardı? Əsas fikrim də bu olardı da, deyilə A variantı olardı. B-ni artıq istifadə elədik axı biz. Regret can push us out of our comfort zones. Regretlər, yəni peşmançılıq hissləri bizi konfor zonamızdan kənara ata bilər deyib, onu əsaslandıracaq burada supporting detail-lə. Bu
Bak bu hissəylə, supporting detail ilə onu əsaslandıracaq. Deməli, növbəti tapşırıqda bunu bildik. Növbəti tapşırıqda burada supporting detail'i da bir də qırmızı ruçkadan qeyd eləməyim mən. Qeyd elədim artıq, dayandırıb. Deməli, iki dənə boşluğumuz var idi. İkisini də yazdım. Belə ayrı qoyum görün. Ara qoyaq bunu. Bu birinci boşluğa, bu da ikinci boşluq üçündür. Bizə növbəti tapşırıq gəlir. Bizə deyir ki, look at the sample essay on page 21. 21-ci səhifəyə getməliyik. Və oradakı essayə baxmalıyıq və bu hissəni tamamlamalıyıq. İndi mən 21-ci səhifəyə baxım görüm nədir orada. Bax, bu da 21-ci səhifədir. Bu mətni yəqin ki, oxumuşuq, tərcümə eləmişik. Onlar biraz yadığı xatırlamıram, amma yəqin ki, onlar Why you should choose university? Sən nə üçün universiteti seçməlisən? Belə bir esteyimiz var. Bu esteydən, çünki 21-ci səhifədə də, bu esteydən biz yararlanıb həmin hissəni doldurmalıyıq. Bir dənə təkrar oxuyaq, yadımıza düşsün. Amma mən stop eləyəcəm ki, vaxt çox getməsin. Deməli, mən pauza verdim. Artıq gördüyünüz kimi burada işlədim. Və sizi bunlarla tanış eləyəcəm. Mən qısa yazmışam, qeyd eləyim. Siz daha da uzun yaza bilərsiniz. Mətin orada var. Mətinə baxa bilərsiniz. Mətin tərcümə eləmişəm. Kanalımdakı səhifələrə baxın. Səhifəsindən qeyd eləmişəm. Deməli, bizdə body. Body mən burada nə verirəm? Body əsas giriş deməkdir. Yəni, əsas hissə. The first reason why you should choose university for better career. Daha yaxşı kariyeran üçün universitet seçməyinin birinci səbəbi. Sonra onu izah edirəm bununla. At university, yəni birinci səbəbi nədir? İndi deyirəm ki, main point, əsas fikrim. A, yox, əsas fikrim deyil ha bu. Bu supportingdir, sorry, özür istəyirəm. Body, heç body qalır. Main point hissəsinə bunu qoyuruq, bax, bura bir yazıram. Çaşqınlıq olmasın. Main point hissəsinə, əsas hissəyə bunu yazırıq. Yəni, bu bizim əsas fikrimizdir. İndi əsas fikrimizi bununla ardını gətirəcək. Yəni, deyirəm ki, birinci səbəbim, niyə birinci səbəbim olmalıdır ki, mən universitet seçim? Səbəbim olmalıdır ki, at university you can learn the secret of the profession that you want to work. Yəni, işləmək istədiyin bir peşənin sirlərini öyrənməyə kömək edir sənə. And it will help you to find a good job. Və bu da sənə yaxşı iş tapmağa kömək edəcək. Yəni, mənim universitetdə oxumağımın ən birinci səbəbi bu ola bilər. Keçirik 2-yə. Burada da nömrəsini yazın. The second reason you study what you love. İkinci səbəb də odur ki, sən sevdiyin bir şeyi öyrənirsən. Onu da əsaslandıram. According to Gross... AK, UK, nəsə bu saytın adıdır. There are 50,000 various courses at universities. Universitetlərdə in the world, bütün dünyadakı universitetlərdə demək olar ki, 50 mindən artıq fərqli belə deyək də, sahələr var. You can choose the field you are interested in and enjoy what you study. Sən maraqlandığın bir sahəni seçə bilərsən və onu öyrənməkdən zövq ala bilərsən. Yəni, istədiyin bir sahən get seç də, yəni, dünyada 50 mindən artıq sahə var, bölmə var. Sən niyə istəmədiyin bir yerə gedəsən ki, istədiyin bir yerə gedirsən və sevdiyin bir şeyi öyrənirsən. Yəni, universitetdə oxumağının ikinci səbəbi bu ola bilər. The last reason is you can meet new friends. Bizim üçüncü əsas hissəmiz nə olacaq? Olacaq ki, yeni insanlarla qarşılaşmaq. Onu da dəstəkləyici, yəni izah edirəm ardından. İzahına gətirirəm ki, university gives you chance to make new friendships. Universitet sənə yeni dostluq yaratmaq imkanı verir. For instance, məsələn, at university you can be friends from other countries and cultures and make unforgettable memories. Sən universitetdə müxtəlif ölkələrdən və mədəniyyətlərdən olan insanlarla görüşə və unudulmaz xatirələr yaşaya biləsən.
Bu cür mən yazdım, siz mətndən daha da ətraflı yaza bilərsiniz. To go from paragraph to paragraph. Biz bir paragrafdan digər paragrafa keçəndə neynədir? Bax burada. Əvvəlcə işlədim ki, the first reason, birinci səbəb. Sonra the second reason, ikinci səbəb. Sonra da the last reason, sonuncu səbəb deyərək bir paragrafdan digər paragrafa bu sözlər vasitəsilə keçid etdim. To provide examples, nümunələr gətirmək üçün neynədim? For instance, məsələn, bu tipli sözlərdən istifadə edə bilərsiniz. Bugünlük bu qədər. Mən demək olar ki, bu 11-ci sinifdə speaking və writing haqqında video çəkməmişdim deyəsən səhv eləmirəmsə. Artıq çox insan xahiş elədi deyənə çəkdim. İnanın, listening, speaking və writing daha çətindir izah eləmək. Çünki burada konkret qayda yoxdur ki, onun üzərindən nəsə konkret yazasan bitsin. Çünki mən bu cür cümlə quraram, sən məndən də qəşəng cümlə qura bilərsən, digər daha da gözəl cümlə qura bilər. Və məsələn, mən bu şəkildə gördüyümü sən görməyə bilərsən, başqa bir şey görə bilərsən. Ona görə bu insanın bacarığından asılıdır və fərqli-fərqli ola bilər. Amma yenə də mən bu videonu çəkdim. İnşallah bir köməyi olmuşdur. Köməyi oldusa da və yaxud əlavə fikriniz varsa, təbii ki, nəzakət çərçivəsində qeyd edə bilərsiniz. Əgər səhvlərim də oldusa, özürlü sayın. Təbii ki, mən burada çox üstün, heç vaxt üstün olduğumu, hər şey gözəl bildiyimi heç vaxt deməmişəm. Sadəcə, bacardığımı edirəm. Və əgər videoları bəyənirsinizsə zəhmətə qarşılıq olaraq, siz də paylaşın videolarımı ki, çox insanlar yararlansın, mənim də kanalım böyüsün. Bugünlük bu qədər, sağ olun, inşallah tezliklə Word Inspector hissəsinə gələcəyik. Qoybidən tanış olun, deməli sözləri yazacaq. Düzgün yerləşdirmək və söz önlərini yazacaq burada da. Yəni, konkret həmişəki kimi çalışmalıdır və daha maraqlı olacaq. Hələlik bu qədər, sağ olun.